Konkret olaraq hansı travmalar seksual təcavüzdən sonra yarana bilər? Yəni bunun üçün psixologiya elmində hər hansısa bir konkret fakt var, yoxsa yox? Xeyr, belə bir fakt yoxdur. Yəni istənilən travma yarana bilər. Əsasən hansılar daha çox rast gəlinir cəmiyyətimizdə? Məsəl üçün hər hansısa bir yeniyetmə, yaxud bir xanım, yaxud da bir oğlan uşaqlarına da bugün təcavüzlər olunur. Xroniki güvənsizlikdir. Xroniki güvənsizlik. Bəs bundan əlavə olaraq, xroniki güvənsizlikdən əlavə olaraq, məsələn, hansı nevroza gətirə bilər, hansı təşviş həyəcan pozuntusunu yarada bilər əsasən? Bu çox maraqlıdır. Adətən bu travmalardan sonra, yəni deyirəm, travma sonrası stres pozuntusu və panik atak yaranır. Daha çox. Və panik atak pozuntu forması və ən pis halda isə panik atak gedişatlı aqorafobiya inkişaf edir. Yəni bu insanlar açıq məkana çıxmaqdan, insanların çox toplaşdığı metro, ondan sonra avtobus kimi yerlərə getməkdən qorxurlar ki, vaxtında yardım ala bilməzlər və yaxud da nəsə bir şey olar, onlar oradan çıxa bilməzlər. Ümumiyyətlə, digər panik atak, belə deyək, panik atakdan əziyyət çəkən pasiyentlərlə, xəstələrlə buradakı problemdən yaranan panik atakdakı şəxslərin oxşar cəhətləri varmı, yoxsa bunlar fərqli panik atak növləridir? Şiddətliyində fərq ola bilər, belki yanaşı gedən əlavə problemlərdə fərq ola bilər. Yəni, məsələn, biri var ki, təmiz panik atak. Yəni, təmiz panik atak nə deməkdir? Yəni, onun üçün xüsusi bir tətikləyici lazım deyil. Yəni, oturmusan, deyirsən, gülürsən, birdən-birə başladı. Və ya da yatdığın yerdə başladı tutmağa. Yəni, istər deyək ki, qapalı məkan olsun, istər açıq məkan olsun, yəni, istər deyək ki, lap əyləncəli bir yer olsun. Yəni, bu təmiz panik atakdır. Yəni, bu normal gedişatlı insanlarda da meydana gələ bilir. Amma bu cür travmatik adamlarda bu panik atak artıq yanaşı gedən problemlərlə birlikdə gedə bilər. Yəni depressiya inkişaf edir, generalizə olunmuş həyəcan pozuntusu inkişaf edir. Generalizə olunmuş həyəcan pozuntusu da insan hər şeydə narahatçılıq axtarır. Deyək ki, bir darağı itib, ona görə narahatdır. Telefona kimisə zəng çatmır, bir 5 dəqiqəlik narahatdır. Qapı döyülür, narahatdır. Səs, necə deyirlər, narahat edir. Işığa qarşı həssaslıq olur, məsələn.